Gəlin 7-ni 3-ə bölək. Baxaq görək 7-dən neçə dənə üçlük qrup yarada bilərik. Əvvəlcə 7 dənə dairə çəkək. 1, 2, 3, 4, 5, 6, 7. Üçlük qrup yaratmağa çalışaq. 1 dənə üçlük qrup yaradaq. İkincini də yarada bilərik. Deməli, 2 dənə üçlük qrup yarada bildik. Bundan artıq üçlük qrup yarada bilmirik. Bu dairə isə artıq qaldı. Buna qalıq deyirik. 3-3 qruplara böldükdən sonra bu dairə bizim qalığımız oldu. Bu, 7 bölünsün 3-dür. 2 dənə üçlük qrup yarada bildik. Amma 7 ədədi 3-ə tam bölünmür. Qalıq qalar. Bir qalıq qaldı. Yəni qalıq 1-ə bərabərdir. Beləliklə, 7-ni 3-ə böldükdə qismət 2, qalıq isə 1 olur. Deməli, 2 vurulsun 3, 6-ya bərabərdir. Yəni 7-yə çatmadıq. Amma qalıq olduqda 6 üstə gəl 1 qalıq, 7 alınır. Gəlin başqa bir misala baxaq. 15-i 4-ə bölək. 15 dairə çəkək. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15. Gəlin dairələri 4-4 qruplara bölək. Bu, birinci dördlük qrup. Bu, ikinci dördlük qrup. Bu da o biri dördlük qrup. Bu dördlük qrupları düzəltdik. Lakin, dördüncü dördlük qrupu yarada bilmərik. Çünki burada 3 dənə qalıq var. 3 dənə artıq var. Deməli, 15-i 4-ə böldükdə qismət 3, qalıq 3 edəcək. 15-in içində 3 dənə 4 var. Amma bununla ancaq 12 əldə edirik. 4 vurulsun 3, 12 edir. 15 əldə etmək üçün qalıqlar istifadə etməliyik. Bizə əlavə 3 lazımdır. Deməli, 15-i 4-ə böldükdə qalıq 3 oldu.